İkinci tapşırıqda demişdik ki, qurduğumuz funksiya kombinasiyası bizə bu məlumat bazasından uyğun ID kodları məlumatların seçib gətirib bu hissədə yazmalıdır. Biz burada indeks və match funksiyalarının kombinasiyasından istifadə edəcəyik. Funksiyanın izahına keçməmişdən öncə mən ümumi məntiqisi izah etmək istəyirəm. Baxın, biz indeks ötürəcəyik və onun sətir və sütun nömrələrinə uyğun olaraq match funksiyasından istifadə edəcəyik. Necə? Misal üçün 13674 nömrəli işçinin təhsilini tapmaq istəyirəm. Baxın, bu hansı məntiqlə baş verəcək onu izah edəcəm. İndeksi ötürdüyüm ümumi məlumat bazamın içərisindən gələcək nə edəcək? Rovnam, yəni sətir nömrəsi olaraq ID kodu gəlib bu hissədən seçəcək. Mənə lazımdır nə? 13674. Yəni 13674-ü məhz edəcək. Baxın, yes sütununda. Gəlib nəticə olaraq nəticə tapacaq? 18. 18 tapdı nə? Rovnam, indeksimin rovnamı. Bir növbəti etapda isə kolumnamdır. Kolumnam isə mənə nə lazım idi? Təhsil. Gəlib bu məlumat bazasının içərisində baxın. Təhsilin neçənci sütun olduğunu tapacaq. 1 məhz edəcək, yəni 2, 3, 4, 5, 6, 7. Və funksiyamın indeks funksiyamı kolumnamda olacaq 7. Və nəticə etibarilə hansı ki birinci ötürdüyüm bu qırmızı ilə haşlanmış məlumat bazasında 18-ci sətir və 7-ci sütunda yerləşən məlumatı mənə tapıb gətirəcək. Yəni nəticə etibarilə söhbət nədən gedir? Baxın, 18-ci sətir, yəni bu sətir və 7-ci sütun, yəni bu sütun. Kəsişmə hara oldu? Orta peşə nəticəsini gətirib mənə burada yazmış olacaq. Bax, məntiq bu şəkildə olacaq. İndi biz bunu Excel-in başa düşəcəyi bir dilə salmalıyıq ki, dinamik olaraq təhsillə yanaşı, maaşı, cinsi və eyni qaydanın digər ID koda uyğun olan məlumatları tapıb gətirməlidir. Baxdıq indi nə? İndeks və məhzə. Baxın, mən bunu etap-etap eləyəcəm ki, sizə tam şəkildə aydın olsun. Ola bir, biraz uzun olsun, amma məqsəd keyfiyyətli başa düşməkdir. Bərabərdir indeks yazdım. Tabı kliklə. Birinci nə idi? Array. Array olaraq ötürürəm nəyi? Bütün məlumat bazası. Yəni mən bütün məlumatlarımı bu məlumat bazasında axtaracağım. Vergül. İkinci parametrim nədir? Rovnam. Rovnam dedik nədir? Sətir nömrəsi. Və biz sətir nömrəsinin indeksi də ötürəcəyik match vasitəsi. Gəlin baxaq necə. Buranı hələ ki saxlayıram. Və qıraqda bir bərabərdir match yazdım. Tabı kliklə. Deyirəm ki, bu ID kodu, bu ID kodu. Axtar harada? ID kod sütununda və 0 yazıram tam uyğunlaşdırma izlətməz. Bununla bağlı match funksiyasına baxa bilərsiniz. Enter-i klikləyirəm ki, nəticə 18-dir. Ki, həqiqətən də mən baxsam görərəm ki, 13674 bu məlumat bazasında sıra etibarı ilə 18-dir. Baxıram, sətir nömrə 18. Növbəti, kolumnam isə bərabərdir yenə match yazacağım. Nəyə lazımdır mənə? Doğulduğu rayon. Doğulduğu rayonu ötürdüm. Doğulu rayonu harada axtaracaq? Baxın, bu hissədə axtaracaq. Və yenə exact match 0 yazdım. Mötərizəni bağlayıb enter klikləyirəm. 4 verdi nəticə. Həqiqətən də 1, 2, 3, 4-cüdür mənim doğulduğu rayonum. Və mən uyğun olaraq indeksin rovnam parametrinə gəlib bu funksiyanı, yəni 18-i kolumnam sütun nömrəsi parametrinə 4-ü ötürüb enter klikləməklə mən rahat şəkildə qaxı tapa bilərəm. Yəni 13674 nömrəli İşçinin doğulduğu rayonu nədir? Bax, necə tapdı? Tapdı ki, 18-ci sətir ilə 4-cü sütunun kəsişməsi qalx etmiş oldu. İndi gəldik nə? Tam professional şəkildə funksiyamızı yazmağa. Baxın, bu hissəni sildim, gəlirəm yazmağa. Dedim ki, nə? Ümumi məlumat bazasının içərisində sətir nömrəsi olaraq bir match yazdım. Dedik ki, axtar nəyi? Bu hissəyə iki dəfə yuxarı klikləyirəm. İ2-də yerləşən, yəni ID kodu, vergül, axtar ID kod sütununda tam uyğunlaşdırma et, vergül. Növbəti kolumnam yenə bir match olacaq və bu dəfə doğulduğu rayonu ötürdüm. Doğulduğu rayonu harda axtarsın? Baxın, bu məlumat bazasının içərisində axtarsın və tam uyğunlaşdırma edib qaytarsın. Match-in mötərizəsini bağladıq, indeksin mötərizəsini bağlayıb enter klikləyib və mənə qalx nəticəsini vermiş oldu. Gəldi indi növbəti hissələr. Mən demişdim ki, tapşırıqda elə bir funksiya yazmalıyıq ki, funksiyanı sağa və aşağı klikləməklə bütün məsələni həll edək. Bundan sonra sütunların yerini dəyişsək heç bir problem baş verməsin. Baxıram indi nəyə? Mənim funksiyam düz işləyir. Çünki əgər mən 13685 yazsam bura, baxıram ki, gətirdi bura lerik nəticəsini yazmış oldu. Və
Bəs yaxın, digər hissələr nəyə işləmir? Təbii ki, sabitləmələrdə səhvlər eləmişik ona görə. Baxdıq, indi nəyə? Sağa çəkəndə birinci dəyişənlər nədir? Məlumat bazalarında. Baxın, burada AC nə idi? Mənim ümumi məlumat bazam. Yəni, mən bunu hara sürüşdürsəm, mənim axtaracağım diapazon bu diapazondan kənarda olmamalıdır. Deməli, mən bunu həm sətir, həm sütun boyunca, yəni təkcə bura sütun ötürmüşük deyə, ümumilikdə sütun boyunca sabitləyəcəm. Növbəti dəyişənim nədir sağa çəkəndə? Növbəti dəyişənim, baxın, FF, buradakı YY, burada FF olub. YY nə idi? ID kod. Yəni, mən ID kodu hər zaman ID kod sütununda axtara bilərəm. YY-dən başqa bir diapazonda axtara bilmədiyimə görə. Yenə YY-ni də həm sətir, həm sütun boyunca, yenə deyirəm, burada yalnız sütun ötürdüyümüzə görə sütunu sabitləyirik. Eyni qayda ilə, baxın, burada isə ötürəndə baxıram ki, nədir məsələ? A1, C1, sağa çəkəndə olub B1, H1. Uyğun olaraq xanaların sürüşməsinə görə. A1, C1 nədir? Bu məlumat bazası. Yəni, mən burada yazılan məlumatlarımı buradan başqa heç bir yerdə axtara bilmərəm. Ki, uyğun olaraq sağa çəkdikcə, baxın, misal üçün, burada oldu S1, İ1, baxın, artıq ad soyad nəzərə alınmadı. Yəni, burada ad olsa, bu nəzərə almayacaq. Çünki axtarış sağa çəkəndə sürüşdüyünə görə bu şəkildə düşür. Deməli, mən yenə də burada gəlib A1, C1-ə həm sətir, həm sütun boyunca sabitləmiş olacağım ki, bu xanada yerləşən funksiyanı hara sürüşdürsə də heç bir dəyişiklik baş verməz. Baxdıq indi nəyə? Növbəti dəyişməli olacaq məqam. Baxın, mən burada neynirdim? Mən burada İ2-ni axtarıram, yəni ID kodu. Amma sağa çəkəndə nə oldu? J2. Gəldi, rayon oldu. J2, yəni buradakı rayondur. Yəni bunu wrap text edək, baxaq məsələ nədir? Baxın, J2 lerik oldu. Amma mən faktiki ID koda görə və başlıqlara görə nəsə bir axtarış edib uyğun olaraq kəsişmənin nəticəsini bura gətirmək istəyirəm. Deməli, məndə hər zaman bu İ2 sağa çəkəndə İ2 şəklində qalmalıdır. Amma aşağı çəkəndə İ3, İ4 olmalıdır ki, uyğun olaraq İ3-də, İ4-də və digər məlumatları mənə tapıb gətirsin. Deməli, mən bunu yalnız və yalnız sütun boyunca sabitləyəcəm ki, sətir boyunca sabit qalmasın. Aşağıya sətir boyunca dəyişdikcə dəyişsin. F4-ü 1, 2, 3 dəfə kliklədim və sütun boyunca sabitləmiş oldum. Növbəti məsələ isə mənim burada yazdığım bu J1, yəni bu doğulduğu rayon başlığım, sağa çəkəndə olubdu nə? K1, L1. Baxın, bunu mən sağa çəkəndə K1, L1 olmağı mənim üçün məqbuldur. Çünki doğulduğu rayonu axtarırsa, sağa çəkəndə təbii ki K1 olmalıdır, adı axtarmalıdır, təhsil axtarmalıdır. Amma məsələ odur ki, mən bunu aşağı çəkəndə J1-im, baxın, J2 oldu. J3 oldu. Və J3 nədir? Baxıram ki, daxilində J3 Zaqatala sözüdür. Mənə baxın, burada yazılan 13678 aydın nömrəli işçinin doğulduğu rayonu lazımdır. Zaqatala sözü yox. Deməli, burada sabitləmən bayaqçından İ2-dən fərqli olaraq bütün boyunca yox, sətir boyunca olacaq. Ki ona görə F4-də 1 dəfə klikləməyim kifayətdir ki, mən bunu sütun boyunca sağa çəkəndə J olduğu kimi qalacaq. Amma daha doğrusu J dəyişəcək, 1 isə olduğu kimi qalmış olacaq. Funksiyamı tam yekunlaşdırdım və sağa, aşağıya doğru çəkməklə baxıram ki, bəzi səhvlərim var. İndi gəldik nəyə? Bu şəkildə məlumat yazdıqdan sonra baxaq səhvlərimiz haradadır. Baxın, biz bayaq dedik ki, J1-i hansı formada sabitləməmişik. F4-də 1-2 dəfə klikləyəndən sonra, baxın, sabitləmə düzgün olmadığına görürsünüz, bir sabitləmə belə bizim bütün işimizi geri saldı. Ki, ən əsas məsələlərdən biridir. Bu şəkildə sətir boyunca sabitlədik və yenidən funksiyanı sağa, aşağıya doğru çəkməklə bütün məsələni həll etmiş olduk. Misal üçün, gələk buradan 5 ID kodu kopyaladım, gətdim, Ctrl-V dedim, yapışdırdım. Və baxıram ki, misal üçün, 13589 nömrəli işçi, Aydın Rüstəmzadə, Aydın Rüstəmzadə, Qazax rayonundandır, doktorantura təhsili və 790 AZ maaş alır. Ki, bu sütunun hansını mən dəyişib, əlavə eləsəm, heç bir dəyişiklik baş verməyəcək. Çünki mənim qurduğum funksiya sətir və sütunun kəsişməsini tapır. Yəni, mahiyyət etibarilə soyad, burada da soyaddır. Yəni, sütunun yerini dəyişsəm, istənilən halda burada çəksəm, sağda çəksəm, soyad olmuş olacaq.